Bismillahir-Rahmanir-Rahim. Muharram ayında matəm saxlayan, əzəl saxlayan, İmam Hüseynə göz yaşı tökən, əhsan verən, malı ilə, canı ilə bu yolda əlindən gələni edən hər bir şəxs bilsin ki, yaxşı iş görür. Amma sual, görəsən bunlar kifayətdirmi? İmam Hüseyn əslan məndən razıdır mı? İmam Hüseyn əslan görmək istədiyi həqiqi müsəlman, həqiqi insan, həqiqi Hüseynçi necə olmalıdır? İmam Hüseyn əslanın kəlamları bizə yol göstərir. İmamın öz kalamında bizləri dəvət etdiyi, bizləri görmək istiyi mövzulardan biri də zülm etməmək, zülmə boyun əyməməkdir. Zalim olma, məzdum da olma. Heç kəsin haqqına girmə, heç kəs də haqqına girəndə susma, sakit durma. Bəli. Həyatda bəzələri ola bilər zalim deyil, zülm etmir, amma görürsən, məzdumdur. Haqqına girəndə, başına çırpanda müxtəlif bəharlarla sakit qalır. Bu həqiqi İslam deyil. İmam Əsə bizə belə görmək istəmir. Quran məntiqi Bəqərə surəsində bizə budur. Zalim də olma, məzdum da olma. Heç kəsə zülm etmə, amma zülmü də qəbul etmə. Və İmam Əsə İslamda həyatda belə yaşayıb və bizə deyib, heç kəsin haqqına girmə. Ailənin, dostun, hətta uşaqların belə, hətta heyvanların belə haqqına girmə. Xüsusən İmam Əsə İslam O adamçı heç bir köməkçisi yoxdur, ona zülm etməkdən çəkinməyi buyurur. Allahdan başqa heç kəsə olmayana zülm etməkdən çəkin. İmamın sözüdür. Ona görə biz həyatda heç kəsə zülm etməməli. Ocu minədən zülmü də qəbul etməməliyik, necə ki İmam Hüseyn Yezidin, Yezid kimilərinin zülmünü qəbul etmədi. Və bu yolda canından belə keçdi. Zülmü qəbul edib Zəlil yaşamağı qəbul etmədi və məşhur kəlamında izzətlə ölməyi zillətlə yaşamaqdan üstün tutdu. Allah bizi İmam Hüseyn kimi zülmən çəkilənlərdən və zülmə boyun əyənlərdən etməsin.